Separatçıların növbəti təxribatı. Martın 8-ci günorta saatlarından başlayaraq martın 9-cu səhər saatlarına dək Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsinin üzvləri ordumuzun Xocalı və Göranboy rayonlarında yerləşən mövqelərini müxtəlif çaplatıcı silahlardan fasilələrlə atəşə tutub. APA xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Xəbərə görə təxribatların qarşısını almaq məqsədi ilə bu istiqamətlərdə yerləşən bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb. Hazırda qeyd olunan istiqamətlərdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır. Bildiririk ki, Azərbaycan ordusu heç bir halda mülki infrastrukturu hədəfə aldı. Yalnız qanunsuz erməni silahlı dəstələrinin mövqelərinə dəqiq zərbələr endirir. Ən son xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olmağı unutmayın.